Qax rayonunda xəstəxanada ölüm hadisəsi baş verib. Reportun məlumatına görə hadisə martın 11-də Qax rayon mərkəzi xəstəxanasında qeydə alınıb. Belə ki, Balakən rayon sakini 1997-ci il təvəllüdlü Rəisə Layçova burun çəpərinin deformasiyası ilə əlaqədar Qax mərkəzi rayon xəstəxanasına müraciət edib. Xəstəxananın lor həkimi Əkrəm İmaməliyev tərəfindən əməliyyat edilərkən qızın vəziyyəti cərrahiyyə masasında qəflətən pisləşib. Daha sonra rəisə Layçova orada ölüb. Faktla bağlı Qax rayon prokurorluğunda Cinayət Məcəlləsinin 314.2. maddəsi ilə cinayət işi başlanıb.